Ağcabəddə iki qardaşın üstünə benzin tökərək yandırıblar. Hadisə rayonun Boyat kəndində qeydə alınıb. Araşdırmalar zamanı məlum olub ki, kənd sakini Amil Əmrahov münaqişə zəminində Ehtiram Əliyev və Yaşar Əliyevin üzərlərinə benzin tökərək onları yandırıb. İlkin məlumatlara görə Ehtiram Əliyev və Yaşar Əliyev Amil Əmrahov və onun qardaşı Avtantil Əmrahova telefonda nalayiq ifadələr işlədiblər. Daha sonra onlar kəndin kənarında görüşüblər. Bu zaman Amil Əmrahov icarə etdiyi avtomobildən benzin götürərək Ehtiram Əliyev və Yaşar Əliyevin üstünə töküb. Daha sonra alışqanlı onları yandırıb. Ehtiram Əliyev və Yaşar Əliyev qardaşları Ağcabədi rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. Daha sonra isə Bakıdakı yanıq mərkəzinə köçürülüblər. Hadisə zamanı Amil Əmrahov özü də yanıq xəsarətləri alıb. Avtantil Əmrahov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 120-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Sonra mən uşağımı çəkib aparım, niyə davı aparım? Axı mənim uşağımı davı eləmək istəmir. Oturub evində, niyə qoymur evində oturaq? Nəysə, bu çağıranı, bax, şəxsən mənim özüm, uşağı bəgil maşını tutdum, getdim. Həmən oğlanın anası gəldi, bayisi gəldi. Anası haqqına qarqış elədi. Ondan sonra nəmin ağzına gələn müəyyən sözləri ki, oğlum qələt edib, budur getdi, odur getdi. Dedim, gedik, qoymayaq. Qaynım tutdu maşını. Bunlar maşını tutduq, bizim maşınımız yoxdur. Biz Allahın bədbaxt bəndələriyik. Hə, otuq bunların maşını, getdik ora çatanda, gördük Yaşar durur orada. Ehtiram deyilə bizlə bərabər çatdı ora. Səkim o qədər. Çatdı ora elə hərəmiz bir tərəfdən elə müşahibənin özü də haqq üçünə. Əmin xalam bir gün qurban gəbəri avtomobil qələt edib. Qadif gəlirdik. Qadif elə bir 3-4 addım getmiş gördük Şərəfanın tərəfdən bir maşın yerli surətdə gəldi. Elə surətlə gəldi ki, gəldi, inansan, bax elə bil, bax belə durmamışıq. Maşın bax, bax belə düz durdu burada. Durmaqla. Sana qurban olum, qapılar açıldı. Bir o yüzden, bir bu yüzden. Elə bircə dəfə onu gördük ki, açılışına belə səpəndə ehtiram dedi, dəli olmuşsunuz, baş, benzin niyə töksün cəmatın üstünə? Durub qabanı duran da benzin töküldü ehtiramın üstünə. Anası ölmüşsün. Töküldü üstünə, dedi, başınız xarab olmasın, dəli diyorsunuz, benzin niyə töksün? Elə gördü bu şəki yazıq qabağa ki, benzin bunun əlindən alar. Ki, cəmatın üstünə, niyə töksün bunu? Benzin bax beləcə tökən Amil cazıq qatqan çəkdi turladı. Gədənin üstünə. Gəd o da aldı. Gədə axı çox islanıbdı. Gəd o da aldı. Gədən əmsi ilə mən başım qaşdı. Deyir paltarlarımız əllərimə bax. Bax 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 başına dön. Başımız qaçışdı. Bunu söndürməyə. Bunu söndürməyə başımız qaçışdı. Yaşar hamı qəşək. Çəkdilər yanmış canın təzdən istatdılar o yüzdə. İstatdılar, töküldülər, onun isə yüzü lazımdır, balam yanırdı. Mən çönüb ona baxa bilmədim. Kim döyüldü, nə tər döyüldülər, nə inədilər, talpa töküldülər Yaşarın üstünə. Yaşarın canında istat yoxdur. İki nəfər yandı da? Yaşar da yanıb, mən də yanmışam, əmsi də yanıb. Neçə nəfər yanır? Bax, mən siz yüngül xəsarətlər almışsınız, görürüm. Mən yüngül almışam, hə. Əliniz yanıb sizin. Bilsəm, mən niyə belə xəsarət aldım? Ancaq ki, əlindən çıxartdım, bastım gedən belinə, onu söndürmək üçün. Bax, bunlar da qaynımdır, yazıq o da çıxartdı, əlindən bastı. Qaynımın da qolu yandı, boğazı yandı, Yaşarın da qolları bişdi. O Yaşar yandıran adamı? Yaşar yox, Yaşar Ehtiramın qardaşı, yox, bir oğlu. Hə, bildim. Söndürəndə baş qatışdı. Ağır yaralanan kim oldu, ağır yandı? Ən ağır yaralanan, yaralanan yox, yaralanan, yanan Ehtiramdır. Yaşar biraz yüngüldü. Ama Ehtiram bütün dirice yanıp başını gözün içine. İndi haradadır bəs yanan adamlar? Deyip Bakıda, Balinsa'da, 5 nömrədə. İkisi de oradadır. Ve deyip karşı tarafta xəsarət alıbdır, yanı xəsarəti. Karşı taraf deyip nətər xəsarət aldı. Benzini çiliyən, çiliyəndə onun özün əlinə benzin düşdü. Zəz qalqanı çəkmədi. Özünü alışdı. Özü de, şükür, özü de alışdı. O, Allah onu görkələdi ki, cəmatı diri yanılmaq olmaz. Bəlkə orada ham yanıydı. Bildim. Anam, atanın yalnız nədir? Nəsirova Zərnişan qurdu. Zərnişan xala, o sizin övladınızdır də, yanan. Yanan, bəli. Yanan övladınızdır. Bugün də valla getmək istəyirdim. Ölürəm, dincələ bilmirəm. Allahın adı haqqı, onun o körpək balasına baxdısa, mənim ürəyim soyulur. O uşaq, ona oxşar, atasını oxşar bir adam görür, o uşaq ağlayanda mən dayana bilmirəm ona. Allah şəfa versin, inşallah yaxşı olar, Allah öz kömək olsun. Heç nə? Toba, mən onları, o vurgun çalmışları, onları mən heç öz balalarımın anayla bəri seçməmişdim. Mən bilməzdim ki, onlar o dərəcədə qəddar olar, namərd olar. Bildim, bax,
hadisiyə səbəb nə oldu da bunlar bu qədər agresiv olub bir-birini yandırmasınlar? Heç nə, bir-birinə söhüblər. O ona söhüb, o ona söhüb. Telefonda danışıblar, aralarında narahatçılar olur. Hə, telefonda üzbəsürət dalaşmayıblar. Üzbəsürət bircə o yanıq olan zamanı, demirəm, başım qaçırsa, amma əşək yaşar istatdılar. Əşək döydülər, canında istahat yoxdur. Bəs deyəncən, tökülüşlüyü, hamısı çırptı yaşarı. Yaşarın canında istahat yoxdur. Oldu, çox sağ ol. Eşidiləcək. Başa düşdüm. Taş kəmi, yür, atamı qoyma gedir, dalaşacaqlar. Alın kılı oraya. Onlar da sigara çəkmir, ha, heç nə yapmıyor. Göstənim. Məqsəd öldürməymişdir, yəqin ki. Biraz yardım göstərdilər. Oradan apardılar, başlayalım. Ağırdır, hə. Bəs o, birisi yanan mənim? O da oğlu. İki oğlunuz, ikisindən yanıb başladı. O çıqa başladı. Polisi göndər, ondan istifadə elə. Ondan istifadə elə gələn ki, mən şikayətimi vermişəm. Heç nə, elə bir kəlmə sözün üstündə. Giləyləşiblər ikisi, Yaşarla Əftandır, telefonda. Üzbəsürət dalaşmayıblar. Əmin qurban, zad elə gələn, aftan ilə telefonda giriləşdiniz, oldu, getdi. Həmin aşağısı, bu yolla çıxırsan, elə oradadır. Orada. Adı eləyib. Bu 102-yə zəng eləyib axı. 102-yə Yaşardan şikayət verirdi. Üzərində kör qalıydı, kaşıq onun öyəl olduğunu görməyəyib. Anası ölmüş görürük ki, 8 güye bunlar gider birden dalaşarlar, ililer. Balaca oldu yani. O birisi? O yazır. Anası ölmüş. Bu kabana ki, başın harap olur. Sen, bəs, adam, camat üstüne bir baba.